təsir deyil ki, əslində bu problem bizim Azərbaycanımızdan da yan keçməyibdir. Yaxın buraxmaq istəmirəm bu fikri ki, hansısa bir qadın deyə bilər ki, mən ana olmaq istəmirəm öz gözəlliyimi qorumaq üçün. Əgər birinci övlad qızdırsa, ikinci oğlan deyilsə artıq ondan qurtulmağa, azad olmağa çalışır. Dünyaya gətirəcəyi uşağın sağlamlığından çox onun cinsi maraqlandırır. Peyğəmbərimiz deyir ki, qız uşaqlarına xor baxmır. Bu məsələ demoqrafik problemə gətirib çıxarır. Uşaqdan biraz qorxurlar, onu necə saxlayacaq, necə böyüdəcək. Cəmiyyəti başa düşmək üçün ailəni dərk eləmək lazımdır.